Qardaş, mən oğurlanan maşınım hardadır? Mən maşınımı niyə tapıb gətirə bilmədilər, bunlar? Sür görüm qaqam, sür. Ola ola ola, yavaş, yavaş, yavaş. Nə qarsan sən, qardaş? Sportda bassın bunu, niyə nə dolab verən üçün, salam elə kim, salam elə kim, qardaş. Mən şikayət vermişəm ki, mənim maşınım oğurlanıb. Gədə, bu tutun gətirin görüm əki bunu. Hani mənim maşınım? Gündüzün günorta vaxtı şəhərin ortasından maşın qaçırdılar. Siz nəyə baxırsınız, Biz sizin işiniz nədir, Sizin işinizin gücünüzün adı nədir ki? Siz niyə mənim maşınımı tapıb gətirəmirsiniz axı? Mən o boyda pul vermişəm o maşını gətirib çıxardana qədər. Sən öldüyünəm sizin vəzifənizi düzgün istifadə eləməməyə görə şikayət eləyəcəm. Qardaşım, bu nədir lan? Günlə kimi gəlin, ala bu kimdir lan? Bu Rusun oyna azadla girin, ala bunlar üçün. Bunlar reisin qapoy dedon boyona, boy atona. Ala üz gördüm, üz gördüm, ala da burada, ala da beləncinə də yoxdur lan, özümün. Nə danışırsın, ala bu sənin şikayət zadı niyəcəm deyirin. Bunların başı gedib, mən elə bir ona şeyim adi adamam qaqa hamı gəlir mənim üçün. Ay kişi bir dəqiqə gözə görüm ala. Bu nə rütsun oydan ala çəkirsən ala sən rəisin şöbənin qabağında ala. Sizin bu nə ixtiyar deyə ala verilib ala. Siz bundan qabaq bütün rəisin qabağında sonqa vermişsiniz qaqa. Bu nədir ala? Bu nə dərəbəylikdir ala? Bu döngə vardı ala. Döngədən düzgün gəldi ala burada ala. Şikayətim var şikayətini düzgün elə. Nə qar ala bu? Ver görüm ala keç görüm ala səniyə. Keç səniyə keç şikayət ərizəmi yaz. Şişt bir dənə tapşırım. Bunda basın ştrafına ya ağlı başına gəlsin ala. Başı getdi bunun, sənin başı getdi. Pravasını zanın yoxluyun ala bunun ala. Yolun ortasında ritsinoy çəkib girib ortalığa. Gizibəsənin biri gizibəsən. Sür görüm qaqa, nəsə festival var, nə var ala deyəsən. Maşın gəlib, nə gəlib, gedim onlara bir dənə baxın. Qaqaşlar konkret bir dənə məclis qurublar. Nəsə driftcan uşaqlar üçün də belə yüngülvari drift yarışması olacaq. Elə belə də, yəni çox dənə güclü bir şey yox. 2 dənə maşın gəlib, biri BMW-dir deyəsən, bir də VAZ-dır. Mənə çatmadı, yəni VAZ-ın driftdə nə adiyyəti var? Ala VAZ ümumiyyətlə bildiyin iki təkərli maşındır. VAZ-ın driftdə nə adiyyəti var, heç bilmirəm. Ola ola qaqa, ola bu nədir? Ola yavaş, yavaş qaqa. Ay canım vay, vurdum çaşma. 07-yə bax ana, 07-yə bax. Bu nə 07-dir ana qardaşım? Ola belə 07 var ala. İndi birinci dəfədir görürəm ala. Oha. 07 həmişə üzü yuxarı görmüşük nə qaqa. Ala indiyə qədər belə 07 görməmişəm. Bu nə maşındır ana? Vay ala. Bunun angelinə zadına gəl. Bunun motoruna bax. Ala bu Dodge GM motordur bu. Super Charger zad. Ola bu pisə neyin yəni ala? Öldürən yala maşını yala bu. Bu nədir ala arxasında belə şeylər qoyublar ala? Pnevmadır nədir? Radiatora bax. Ala motoru soyutmaq üçün radiatora azadam. Ala hoqqa veriblər. Qaqaşlar konkret hoqqa verin. Bu nədir ola? Jı complication. Bu bədbəxtin reklamı qalmayıb. Lan reklamı yoxdur. Neynəsin ala? Onun reklamı var. Mən nə qarmalıyam qaqa? Mən neynəməliyəm qaqaşım? Bir də mənə köməkli yeriyim. Mən də bilim neynəməliyəm burada. Qardaş, biz ora qədər getməliyik. Bizim bir drift yerimiz var. Ora qədər bizə köməkli elib aparmalısan. İndi qıraqdan buzaqdan kimsə müdaxilə eləməsin də. Bahalı maşınlardır. Ala qardaşım, bir dənə yekə KAMAZ gəldi. Ona buna bax ala. Gör nə boydadır yana. Optimus Prime var idi. Yana bu da ondan deyə deyəsən qaqa. Sənin uşaqların hamısını yığın gətirin bura. Yığın gətirin. Qəşəng bir sərgi olacaq. Dostlar, deməli məktəbli uşaqların hamısı gəlirlər bu sərgiyə baxmağa. Yığılışın. Maşınları bu bir cərgə düzün. Ay bu drift yerdə başa düşdümü? Sən niyə drift edirsən qardaş? Yavaş-yavaş dur görüm. İkinci partiya uşaqları gət bura. Müəllimə, biz görə biləcəyik maşınları. Müəllimə nədir? Müəllimdir. Ay ki, müəllimə nədir? Ola qıçı girdi bunun ağzına. Bəli, uşaqlar, görə biləcəksiniz. Bu nə oldu ola buna beləncəsinə? Ay qırğın getdi burdan. Bəli, mənim balam, görəcəksiniz. Qəşəng bir siz üçün drift yarışması təşkil eləmişəm. Ən azından maşına qarşı həvəsi olanlar bugünkü verilişimizdə maşınların driftini həyata keçirdəcək. 07-ni həmişə siz üzü yuxarı görmüsünüz. Bu dəfə 07 sırf drift üçün nəzərdə tutulub və ondan sizin və ona görə də sizin bugünkü verilişimizdən aralarına danışamadım. Və ona görə bugünkü verilişdə sizə 07 gətirdim. Xüsusi olaraq buraxılışdır. Xaricdən yığılıb, yəni bizim Azərbaycanda yığılma maşınlardan deyil. Gələcək siz üçün yüngülcə arxasını zadın qasırdacaq. Elə belə baxın. Temalar fərqli-fərqli olsun deməli bizim verilişimizdə. Uşaqları bir cərgə düzün gəlirlər maşınlarımızı demişəm yoldadılar. Ala Optimus Prime çıxdı yola.
Sürgönüm ala sürgönüm qaqa. Onun boydadır yana bu. Vay dedam vay ana. Eşşəy boydadır qaqaşım. Davay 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 çıxın çölə çıxın çölə. Kim tərif edəcək indi? Miqalkanı yandırım. Birinci qaqaş vuz çıxsın da la. Birinci qaqaş vuz çıxsın. Ala yollar olsa bomboşdur ya. Xarabadan olsa da bilinmir ala. Kim kimə nağarır, kim kimə neynir. Bir də gördün konkret qırğın baş verdi ala. Ala 07 gəlir qaqa. Sənin 07 gəlir. Ona ki ideal bir şey oxşuyur ala. Uy da qaqa. Bu nədir ala? Sənin idealdır ala bu. Təkərin nə zadına bax bunun. Yetqa. Ola BMW ama BMW de gelir. Ola BMW de normalindir kardeşim. BMW de geçeyin. Yala hoşum geldi BMW'den. Damay hamımız şun arkamızda geçti yala yarışmayan kakaş. Sürün. 07'ye bak BMW'ye yol verdi. Hal aldı sana 07 hal aldı. Sen bölüye yol verdin ola bölüye. Oyda 07 de geçeyin görünür ola sizinle yala. Pis görünmünü 07 kakam. Optimus Prime zat da gelip söhbet bağlanıb. Demeli uşaqlar getirdiği maşınları yavaş yavaş sərcimizin qabağına. Bu ne yollarda lan eskinündə deyə bu. Kakaşın maşını da ola ola ton torpaq eləmə qaqa yavaş yavaş gir çəniyə. Bu sən cəmaatı örnək olmasan. Bu nə sürüşdür lan? Gir çənədə sür lan. Bura hələ ki yoldur qaqa. Yolda qadağandır. Ala mən də rəisliyim zalım tutdu ya tərtəmiz ala məni ya. Ay mən yolda hoqqa verən adam idim. Ala bu nə oldu beləsən buna? Deməli uşaqlar gəldilər, çatdılar. Hamınız xoş gəlmisiniz uşaqlar. Hamınız xoş gəlmisiniz, səfa gətirmisiniz. Şəkil məkil çəkdirmək istəyənlər varsa yaxınlaşın, şəkil çəkdirsin. Bugünkü şou proqramımızda dostlar, ala mən də aparıcılıq elədim elə. Bugünkü şou proqramımızda BMW-miz var. Köhnə BMW-miz amma tam olaraq yığılıb. Bir dənə də 07-miz qaqaşım. Ponlu Passatqa oturub yenə qardaş. Yəni özüdür də, qutudur da qaqam, qutu. Yəni ideal. Drift yarışması keçiriləcək siz üçün. Drift deneyəcəklər. Siz də baxıb dəyərləndirərsiniz görün hansı maşın daha yaxşıdır. Ona bir gözü belə baxır, bir gözü belə baxır. 07-i belə görməyə heç öyrəşməmişəm qardaşım. Mən də gəldim qaqaşım, bratan. Sən dostsan. Deməli dostsan, maşınları bir dənə çəkin arxaya. Çəkin, çəkin, çəkin. Bu veliş çox uzandı. Yəni mənim işim gücüm var. Ola bütün məhəllə dağıldı, töküldü. Tez olun ala. Bir damcı fırladacaqlar arxasından, qaranacaqlar səni düşmüşəm yolun ortasına. Gəl dolun birazdan. Axşama kimi gedim sınayət eləyim yatım ala. Düşmüşəm bulanı dalıyacaq qaqa. Ama 07 nəsə arxasını danın qaçırdacaq. Mən də məcbur qalmışam onlara baxıram. Tez olun qardaşım, tez olun. Şiviz gücü tutarım ala uşaqlar üçün. Tez olun kamaz. Beynimi çöndərsən ücək. Ver arxaya, ver geçsin, ver geçsin, ver geçsin. Ala mənim maşınımı əzmət sən öldürəm sən. Ağzını cıranam ha. Ona boydadır ola bu sönül. Çıxasan da bundan da o yolda avtoşluq eləyirlər ala onların üstünə. Damay qaqaşlar kim sürünə deyəsə sürsün. Tez olsun da tanıcı cıncıxdım ala mən sənin cıncıxdım da. Beyin və sən çəkin arxaya 07 çıxacaq. Deməli dostlar 07-miz çıxır efirə. Qaqaşımız konkret bir mənalı şəkildə güya drift deməyəcək. Yəni güya bunun arxasını cadın qaçırdacaq. Qaçı da ala qaçı da arxasını. Mahnıları götür apar hamısını. Hoppa düşdün yola düşdün yola. Ay canavar. Qəşəng ala ala ideal külür sənin başıma. Bu da ala sənin driftin ala. Bayağıdandan deyirəm ala uşaqlar üçün nəsə eləyəcək, nə qanacaq ala. Bu da yenə sənin driftin qardaşım. Oy da ola ola girdi girdi. Yo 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 nəsə var bunda. Nəsə var səndə nəsə. Var nəsə var səndə ala mən də təmiz aparacılıq güvənləyirəm də indi mən. Pis dön ha qardaşım. Qəşəng ideal xoşum gəldi səninlə. Xoşum gəldi. Balet elədiyin sənə qaqan. Dosta bu professional şəkildə dillərini dalın malın qaçırdın lan ha. Mən ondan istəyirəm sən sürənmirsən ki lan bunu lan. Ə qardaş bu şeyin səsini bağlayın da rəisin səsini bağlayın qardaşımsan. Qulağın batdı bu nə qədər danışır ha bu. İmkan vermədi maşın sürüm. Ay sən kimsən ala mənim səsimi bağlayırsan ala. Ha şəməl də. Tez ol ala onsuz heç yenə yemirsən yalandan. Mən çıxsam sundan yaxşı fırradanan maşının arxasına ala. Bu nədir ala? Şüne bilmir lan yalandan. Oy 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 nəsə elədi. Yüngülcə nəsə elədi qaqa. Ala buna drift deyinlərsə qaqa. Buna drift deyinlərsə ala qaqa. Mən gündəlik elə maşının dalını beləncəsinə qaçırdıram da lan. Onda mən hər gün drift deyinirəm da lan. Ala drift başqa şeyə deyinlər. Sənin bunların adını qoyublar drift. Sən elə sürənmirsən. Çəkin arxaya BMW sürsün qaqa. Sənin başın üçün dönə bu lan yalandan. Ala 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 qəşəng. Yo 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 nəsə elədi. Amma yox qaqa. 10 puandan qaqa. Sənin 7 puan verirəm. 7 də yox ala 5 verirəm özüm. Bu dünya laf sənin fırlatmağı ona qaqa Rusunoy 80 olsa fırlanır da ala bu xarabada qalmış. Dal təkər dayanır da bütün Dubai maşın fırlanır da ala. Mən səndən başqa performans gözləyirəm qardaşım. Başqa performans. Çək çək qırağı sən nə edirsən qaqam? Çək qırağı. Ana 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 nə sinəməyə çalışdın? Ay canavar, ay canavar ala beləncəsinə fırlat maşının dalını deyim hə də ala. Hoppa. Qəşəng. Ala yalandan eləyirəm ki, gəndin əsən özünü öz güvənlə hissələsin də qaqa. Amma apartunlu yana bu sürə bilmirsən. Çəkil, çəkil, çəkil qaqa. Sən nədir? Gədir qıraqda, gədir qıraqda. Saxla. Çıxıb ortalığa hərə bir dənə şik maşın alır deyirlər ki, yana avtoşluq eləyir. Ay da bu girdi yana ortalığa. Ala bu girdi sən söhbət bağlanacaq. A, bax budur yana özüdür. Qardaşım, sürsə bu sürəcək yana. Sən elə bu sürsə bu sürəcək. Görüm elə bu drift eləyə biləcək. Qəşəng, normal, normal qaqam, normal. Sənə balet eləyirəm hələ ki. Hələ ki balet eləyirəm.
Fırlat. Hoppa. Geçin. Sen de tam o dövürsen yalan. Sen tam o sürücü değilsin. Kanka yine beni yani bu şeydir. Azmin kadı düz. Şimdi bunun yarışı zaten olacak. İnşallah biraz daha farklı maşınlar zatları gelecek. Mehallen biraz şeyin abi havasını çok attım da yani. Qazalar, maşın yarışları ne bileyim ama. Drift yarışları, uşaqlar için eğlenceli. Fərqli nə bilim ola, hər cürə tema olacaq da. Məhəllə konkret dolu maşınlarımız olacaq. Məhəllədə fərqli maşınlarımız olacaq. Ay da, vurdum qaqa. Hatəlley nədir ala, hatəlley nədir ala 98. Hayalet ala, hatəlley özü yox bir. Qəşəng qaqam, qəşəng, bacardım sən, bacardım. Zibil deyiləm, bunlar mən çıxsam bundan yaxşı eləyənəm, dirif Allahım da olsun. Bir sən eləyənəm maşını ala, öz maşınla elə girənəm ortalığa bir dənə sağ, bir dənə sol. Qardaşım, bunlar sürə bilmirlər. Yalanla girdilər ortalığa güvendi. Bitfason verirlər camata. O dörsən, nə qaqan, o dörsən, sənin o dörsən. Maşının gücü çatmır eləmir, yalan, maşının gücü çatmır. Yaxşısan qardaşım, bəs, sənin ölçü etabı eləcək. Qaqan, kes, saxla, maşın qızdın. Sənin o dörsən, yalan, sənin sürə bilmirsən. Qaqan, saxla qıraqda, saxla. Cındıxdım dayı, sənin cındıxdım. Dalın qaçıdmağı maşını drift denemək olsaydı, qaqan, hər gün olsa ritsunu çəkinəm, ala. Çoxdandan mən yarışçı olardım ala. Saxla qıraqda. Sən ne diyorsun qardan? Qadan sən ne diyorsun? Saxla qardaşımsan. Uşaqlar eşidirsiniz məni. Mən kameraları hackleyib sizə məlumatları ötürəcəm. Siz də ona uyğun lazımı tədbirlər görəsiniz. Deməli tədbirdə göy BMW markalı avtomobil var idi. Çox qəşəng mühərrik. İdeal pakovka disklər, paket disklər, yəni orijinal. Bu maşın tam ideal orijinal maşındır. Rahat bunun qiyməti 50-60 min dollara yaxın olacaq. Bizə də bu maşını qaçırtmaq lazımdır uşaqlar. Oradasız siz. Bəli müdür, bəli buradayıq, narahat olma. Sən bir dənə bizə koordinasiya ver, biz canavar kimi girib götürəcəyik maşınları. Ay soğul bala, mən sizə koordinasiyanı verəcəm, siz də ona uyğun hərəkət eləyərsiniz. Görək indi nə edəcəklər bunlar. Uşaqlar, kamazı ver, qabağı gəlsin. Ver bala, ver gəlsin. Üşürəm bu BMW-ni kamazın arxasına, bunu aparaq yavaş-yavaş şəhərə, öz yerinə təhvil verək. Elə yaxşı-yaxşı bağlayın, çox bahalı bir şeydir, ucuz bir şey deyil bu. Buradakı bütün AB ləri satsaq bəlkə onun qiymətini düz qoş eləyə bilmərik. Həqiqətən də çox bahalı maşındır. Bala ver getsin. Sən də indidən xotda yavaş-yavaş. Bu nədir beləncinə? Bunun motorxanasına bax. Beləncinə motor olar. Gör nə boydadır bunun. Bunun mühərrikinə adam benzin çatdıra bilməz bala. Bu nədir belə? Qardaş beləncinə maşın var. Şəhərdə görməmişik belə. Bu nədir? Bunun arxasında radiator, qabağında radiator. Qəribə şeylər var bu maşının. Niyə özüm ölüm. Bu nədir? Doldurmusuz üstünə giz bu yapışqanlarınız adamımızın cırıq eləmişsiniz maşını. Bu solidini saxlayın da bunu bala. Bu nədir? Event Drift, Mark MS, Spacro, nə bilim doldurmusuz öz mənim. Matelay 98. Matelay sən bala sən. Bunun üçün gözü görmə, bunun üçün zadına baxın. Bala bu nədir? Su qabıdır bu. Suyanda su verir sənə bunu. Nə qarır bu? Dayı bu nitradır, nitrad. Sən nə danışırsan sən cana? Bir imkan verək ki maşını yüklüyüm. Bala bunun oturacağı nətər bu şey beləncinə adamı tutur. Sönür bizim kresto da var idi, eləncisini adam tutur da. Sənin bilsəydim elə bahalı şeydi satardım maşınlara zadı geçsin. Bala birdən indi arvad uşaq zadı dedi ki apar mən rayona zadı gəzdir. Bunun arxasında yeri zadı yoxdur bunun. Dayı bu gəzmək maşını deyil, yarış maşındır. Görmürsən körsən bu yarış maşını. Bala bu yarış oldu zad oldu indi ya maşındır da. Nə indi maşının yarışı zadı var. Bunun heç arxa qapısı da yoxdur. Özüm əlim. Bu nədir? Şurupla zadla bağlayıblar. Bu nə biabırçılıqdır. Allahım da olsun beləncində biabırçılıq görməmişəm. Maşını şurupla bağlayarlar bala. Bunun kurulosuna zadına bax bala. Nəsə qəribə bir şeydir bu. Özüm əlim. Bala bunun arxasında nömrə zad da yoxdur. Nətər sürsən bu yolda? Görmürsən bunu mən aparıram maşının üstünə ekskavatordur, ekvavatordur nədir? Onun üstünə aparıram. Nə qədər sual ver də, imkan ver də bir dəqiqə. Bala bir dəqiqə dayan gözlə görməyə bunun içinə də baxım. Bunun üstündə bu nədir? Beləncinə 40 20 50 zot. Bala bu qədər şeyin elirsə, radio zot yoxdur bunun. Oy dedan vay, bu nədir? Pump, pump, nə bilim, eko, fan modu. Bu nə, buna bax, ki. Yağı soyutmağa knapka qoyublar, bala bunu, özüm ölüm. Halaldır, qəşən yığıblar, bala. Solidini. Prosobun üstündən bir dənə kapota at. Baxma da, indi yağışdan zatdan yağar. Yaman günə qalar bu motor, gül kimi motor yığıblar. Motorun böyüklüyünə bax, özüm ölüm. Canavar deyə bu, yeriyən canavardır. Polkaya bax bir dənə diskdə. Bizim polkadan böyük deyə bu. Sür bala, sür, nəsə zarafat eləm. Bir daha haqqa vermədən, bildik sənin yarış maşının var. Gətir görüm içəri bunu. Ver içəri, ver getsin. Bu nağar da, beləncin. Bala, yavaş-yavaş, vurasın ora bura indi bir dənə. Yeri
balacadır. Hoqqa verir, hə, burada hoqqa verir. Ver arxaya, ver arxaya getsin, ver arxaya getsin. Oy, canavarım mənim, canavarım. Gəl görüm bura. Çıx, var, ver bala, ver getsin, yer var, yer var, çıx, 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 çıx. Ay, ay, sağ ol, ey bala, beləncinə. Şey, ay, bala, qaldır görüm bunu. Qaldır görüm bunu, əsəbləşdim, ey təmiz, ey bala. Sağ ol bala, qaldır, qaldır getsin. Qaldır, yüklə getsin. Sən düzgün yüklə, dana boy, aa. Sobala, uşaqlar, hazırlaşın maşını yüklədilər. Bunlar yükləməmiş maşını da götürmək lazımdır. Deyəsən yüklədilər bunu. Davay basın çərini, əşki, basın çərini. Bunlar getməmiş təcili variantda maşını yükləyib götürmək lazımdır burdan. Bala, hazırlaşın, gəlin. Hazırlaşın, gəlin. Davay, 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 tez olun, tez olun, tez olun. Batın maşınları, bala. Girin içəri, daxil olun. Şuman eləyin hər tərəfə, əşki, şuman. Gir görüm içəri. Qəşəy, qəşəy, Xəzər, normalni. Nə qarır belənsin? Drifzad elir. Oy, oy. Oy oy aya vurma camaata. Ay kişi, aya camaata xəsarət yetirmə ha bala. Gəl görüm səndə. Harda qaldın ha? Tez ol görüm ha. Cəld ol, cəld ol, cəld ol canavarlarım girir içəri. Qəşəng. Ha bunlar məhəllənin avaraları, avaraları. Girin içəri görmə, götürün o görün maşını. Oy qəşəng. Buna da yüngülcə əla, əla bala, əla. Maşını şuman elin gətirin mənə. Davay. Hə bala, yüklədiz hamısını. Bu niyə beləncinə perikoz? Bu nədir? Bu nədir? Bala, yavaş yavaş. Bala, nə qarsan? Sən çıxdın camatın. Oy, da. Bala, get də bizim axranlar. Bu nə qarsan sən? Bala, nə edirsən sən? Deyəsən hücum oldu bala, hücum oldu. Sən gələ bir dənə yüksə. Alo, alo. Təcili bura basqın oldu, basqın oldu, maşını qaçırdılar deyəsən, bala. Avaralar girdi içəri. Bala, möhkəm dur. Ala, yavaş, yavaş görüm, qoca adamım. Ala, qıçım, qıçım əzildi. Bala, sən üzvən əhlət. Mən görmürsən, yapışlayam. Mənə hara vurursan, sən. Rasim, düş aşağı götür, maşını. Tamam, rəis, tamam. Çəkil görüm, şəpəl dey. Düş görüm, maşından. Oturdum, rəis, oturdum, so. Hazırdır. Xotda görün maşını. Bu niyə yuxarıdadır beləncinə? Ver bunu aşağı görmə. Yavaş, yavaş bala. Cırdız maşını. Cırdız maşını. Heyvan uşağı, heyvan. Girdilər ortaya, maşını götürdülər. Bala. Bala maşını qaçırdılar bala. Qoyma, qoyma. Arxasız adı cırıldı. Əmanətdir bala bu, əmanət. Rəis, nə qəşəng gedir bu? Rəis, qəşəng gedir bu həqiqətən də. Sən də zibil qoyma bunun içinə. Götür gəl yanıma. Məzələnir deyəsən bu. Cəld ol biraz, cəld ol biraz. Vaxtımız yoxdur bizim. Götür gəl o maşını buracaq, əsəbləşdim mən. Davay uşaqlar, çıxın, çıxın. Xatdın görün maşını. Yox, səhv getdi dostlar. Deməli, bu sürücü hələ də bunun içindədir. Otura bilməyib. Bunlar bunu tutmaq istəyir. Senaryoya səhv girdim mən. Sən özürlü sayın dostlar. Nəysə də elə bir ki, bunlar bunu tuta bilməyib. Bala, tuta bilmədiniz bu maşını. Sürücü bunun içindədir. Kişi, sürücü bunun içindədir. Çıxardım görüm sürücünü oradan. Əsəbləşirəm siz bir işi görə bilmirsiz O sürücünü çıxardın, rədd elin oradan götürün maşınlar. Qaçdı bu. Qaçdı qoymayın, qoymayın qaçdı. Qoyma bala, qoyma bala getdi maşın. Bu bahalı bir şeydir. Ola cırdı aradan, cırdı aradan. Sürün bunun arxasında, sürün. Kameralardan hələ ki baxıram buna. Sizə koordinasiya verəcəm. Tutun bunu, tutun. Qaçır rəis, qaçır. Amma narahat olma, tutacağıq rəis. Narahat olma, biz həll eləyəcəyik onu. Təşkilata saxla görməyiş. Şapalaq. Bala maşını vurub əzmə. Heç olmasa bahalı bir şeydir bu. Mən bunu təmirini hardan tapacam? Bütün detalları bunun bahalıdır. Tutun gətir bunu görmək. Bunu neyin hoqqa verir əməlli başdı. Mandraja düşüb, mandraja düşüb, təkərə düşüb.